Su qovuşana qovuşmuşuq. Bu təkcə hərbi siyasi üstünlük anlamına gəlmir. Bununla Azərbaycan təkcə ərazi bütövlüyü deyil, kənd təsərrüfatı, iqtisadiyyat, iqlim tarazlığı və s. üstünlüklər qazanıb. Nəzərə alsaq ki, söhbət sudan gedir, deməli, kənd təsərrüfatı üçün də yaxşı şərait yaranmış olacaq. Torpaq susuz qalmayacaq. Tərtərçay hidroqovşağı Tərtər rayonunun 24.850 hektar, Bərdə rayonunun 6.000 hektar, Ağdam rayonunun 29.800 hektar, Yevlaq və Ağcabədi rayonlarının hər birinin 2.000 hektar, Ağdərə rayonunun 15.000 hektar ərazisini suvarma suyu ilə təmin edirdi. Bundan sonra Tərtər çayının suyu həmin təsərrüfatlara çatdırılacaqdır bizim tərəfimizdən, meliorator tərəfindən və mən inanıram ki, sahələrdə bol məhsul yetişəcək. Kənd təsərrüfatı təyinatlı torpaqların suvarılmasında ciddi problemlər olub uzun illər ərzində və dövlət bu problemləri subartezyan quyularının qazılması hesabına həll edibdi. Lakin bilirsiniz ki, subartezyan quyularının qazılması həm böyük xərcə başa gəlir, təbii su mənbələrindən istifadə imkanlarının yaranması maliyyə vəsaitinə, bu məqsədlə sərf olunan maliyyə vəsaitinə qənaət etmə imkanı verəcək. Bu, həm də elektrik enerjisinə qənaət edilməsi deməkdir, həm də yeraltı su qaynaqlarından qənaətlə istifadəsinə gətirib çıxaracaq. Quraqlıq məsələsi təkcə bitkilərlə bağlı məsələ deyil, insan amili də var. Münbit şərait təkcə torpaqla məhdudlaşmamalıdır. Su, quraq iqlimin aradan qalxması deməkdir. Bildiyiniz kimi bu il ölkəmizdə yay fəslində ciddi su qıtlığı yaşandı. Uzun müddətli quraqlıqla bağlı olan zamanda son 10 illiklərdə deməli işğalçı Ermənistan tərəfindən apardığı siyasətə görə həm də ekoloji, deməli bölgənin ekoloji durumuna da ciddi ziyanlar dəydi. Belə ki, yay dövründə həmin deməli rayonlarda, regionlarda yaşayan 6 rayonumuz susuz qalırdı. Və həmin rayonların su tələbatı yalnız arteziyan, qazılmış arteziyan quyularla təmin edilirdi. Tarixən Azərbaycanın olan bu ərazilərdə bu cür infrastrukturun yaradılması tarixinə nəzər salaq. 1975-ci il, o vaxt Azərbaycan SSR Tərtər rayonu Mirbəşir adlanan zaman su qovuşan su anbarı tikilib. Tikintinin göstərişini və ümumiyyətlə işlərin gedişinə xüsusi nəzarəti Heydər Əliyev edib. Çünki 1969-1982-ci illərdə iri miqyaslı iqtisadi sosial layihələr həyata keçirilirdi. Elə Tərtər çayı üzərindəki su qovuşan su anbarı da bu baxımdan nəhəng layihə idi. Göstəricilər fikir verin. Su qovuşan su anbarının bəndinin hündürlüyü 28 metrdir, uzunluğu 630 metr, orta dərinliyi 9,8 metr təşkil edir. Su anbarının ümumi həcmi 5,86 milyon kub metrdir. Enerji baxımından gücünə baxdıqda isə su qovuşan 1 su anbarı 4,18 megavat, su qovuşan 2 su anbarı isə 3 megavat gücə malikdir. Gücdən danışmışkən, su qovuşan və bu kimi su resurslarının yenidən Azərbaycanın nəzarətinə keçməsi iqtisadi gücümüzə əlavə güc qatacaq. Sunun istifadəsi Azərbaycanın bölgələr üzrə tarazlı iqtisadi inkişafının təminatı nöqteyi nəzərdən olduqca önəmlidir və eyni zamanda biz bilirik ki, Azərbaycan, Rusiya və İran arasında enerji sahəsində çox perspektivli əməkdaşlıq istiqamətləri var. Bura həm enerjinin revers ötürmələridir, qarşılıqlı enerji ixracı ilə bağlı məsələlərin həllidir və hesab edirəm ki, məhz su qovşanın Azərbaycanın vahid təsərrüfat sisteminə inteqrasiyası həm də ölkəmizin enerji balansının və eyni zamanda enerji ixrac imkanlarının təkmilləşdirilməsinə və inkişafına çox ciddi töhfələr verə bilər. Tam aydın görünür. Azərbaycan təkcə siyasi mənada terrorçularla mübarizədə qalib olmadı. Həm də ekoloji terrorun qarşısını aldı. Erməni işğalçıları, terrorçular ilə mübarizə işi ən vacib məsələ olub. Bunu xalq yaşadığı hər gün hiss edir. Prezidentin xalqa müraciətindən. Tərtər çayı, hansı ki Kəlbəcərdən başlayır, o artıq Sərsəng su anbarında və ondan sonra su qovuşan su anbarında yığılırdı. İşğalçının maraqlarını təmin edirdi, bizə isə su gəlmirdi. İndi su qovuşan qəsəbəsini biz alandan sonra artıq suyun verilməsi başlamışdır. Və
100 min hektara suyun verilmesi nəzərdə tutulur. Ağdam, Göranboy, Yevlax, Bərdə, Tərtər və digər rayonlar oradan qaynaqlanırdı. Mənfur düşmən suyumuzu kəsdi. Yayda suyu kəsirdi, qışda buraxırdı və su basırdı bütün torpaqları. Və bizə qarşı ekoloji terror təşkil edilirdi. Bu məsələlər təkcə xalqa müraciətlə məhdudlaşmırdı. Beynəlxalq müstəvidə, sərhədlərimiz kənarında da bu ən vacib məsələ olub. Prezidentin BMD Baş Assambleyasının 75-ci sessiyasının ümumi debatlarında video formatda çıxışı və yenə də ekoloji terror məsələsi. Ermənistan işğal olunmuş ərazilərdə qanunsuz olaraq təbii ehtiyatları istismar edir və süni ekoloji böhran yaratmaq məqsədi ilə su ehtiyatlarından istifadə edir. Azərbaycanın işğal altında olan ərazilərində qızıl və digər qiymətli metal və minerallar hasil edən Ermənistan onları beynəlxalq bazarlara ixrac edir. Bu, qanunsuz biznes fəaliyyəti və çirkli pulların yuyulması sxemidir. Bax, budur iradə, güc, bütün istiqamətlərdə uğur. Azərbaycan təkcə torpaqlarını işğaldan azad etmir. Xalq quraqlıqdan azad olur. Torpaq, iqtisadiyyat məhdudiyyətlərdən qurtulur. Resurslarımız gücümüzə güc qatır.